Dəyərli dostlar, Xırdalan şəhərində 2 və 9 saylı məktəbə, humanitar kollecə yaxın bir ərazidə Leninqrad layihəli 9 mərtəbəli binanın 7-ci mərtəbəsində qanuni 2 otaqdan 3 otağa düzəlmə mənzilimiz satışa çıxıb. Əziz dostlar, bura qonaq otağıdır. Döşəməsi parketdir. Mənzilin 2 eyvanı var. Evin isitmə sistemi kombidir. Mənzilin iki tərəfə baxışı var. Həm binanın böyrünə, həm də arxa hissəsinə. Geniş belə bir dəhliz hissəsi. Dəhlizdən sol tərəfdə yataq otağı. 3 otağa düzəlmədir. Sol tərəfə belə bir qardırob şkafı yığılıb. Sanuzeli, evin isitmə sistemi kombidir. Burada isə uşaq yataq otağıdır, əziz dostlar. 2 otaqdan 3 otağa düzəldilib. Kupçalıdır, dövlət ipotekasına yararlıdır. Mətbəx hissəsi burada düzəldilib. Evin isitmə sistemi kombidir və eyvanı bax buradadır, əziz dostlar. Və mənzilin baxışı Ceyranbatan gölünədir. Qiyməti yazı bölməsində qeyd edəcəm. Real müştəriyə endirim nəzərdə tutulub. Bu günlük bu qədər.